Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Elit bir binada 2 otaq, əla təmir, əla bir qiymət. Orta mərtəbədə Heydər Parkının qarşısı, Xırdalan şəhəri, Abşeron City MTK-ya məxsus binada mənzilin giriş hissəsidir. Daxil oldun, foyesidir. Qəşəng burada güzgü dekordan istifadə olunub. Sağ tərəfdə sanuzelimizdir. 45 kvadratda bir otağın iki otağa ən ideal gözəl bir proyekt. Yəni bundan o tərəfəsi yoxdur. Qonaq otağıdır. Burada mətbəxdir, mətbəx mebeli də yığılıb. Orta mərtəbə, orta blokdur. 16 mərtəbəli binanın 13-cü mərtəbəsi. Suyu, qazı, işığı daimi şəkildə istifadə olunur. Yaxın bir zamanda çıxarış da veriləcək. Mənzil nağd formada satılır. Mənzilin yataq otağıdır və az öncə çəkilişə başladığımız eyvan hissəsidir. Qiymət nədir? 107.500 manat. Bizdə satışda bundan başqa istər həyət evi, istər bina evi mənzillər mövcuddur. Zəng edin, əlaqə saxlayın, məlumat alın, gəlin yerindəcə baxın. Sizin də Xırdalanda əmlakınız varsa, əmlakınızı tez bir zamanda satmaq istəyirsə, bizə müraciət edə bilərsiniz. Sağ olun, sağ olun.